Sentyabr'da 15'i hemşe bilik günü gibi kayıt olurdu. Ve siz düşünürdünüz ki 4 yıldan sonra bir mezun gibi mezun günü kayıt edeyim ve siz artık diploma alıp üniversiteyi bitireceksiniz. Ve malum hadiselere göre bugünler biz sizle bu müteşem günü kayıt edebilmeyeceğiz. Teessüfler olsun elbette ki. Ona göre ki talebelerin hayatında mezun günü çok güzel bir gündü. Ancak siz hepsilerini, ona göre ki bilirik ki 21. əsrdir, rəqamsal əsrdir. Ona göre de biz buna gelirik. Ve bu il xüsusi olarak sizin mezun günleriniz məhz online'dan gelir. Ona göre ben size ne arzulaya bilirim, benim ərzilerim. Siz üniversiteyi bitirəndən sonra olanlara mərzu oluyorum. Onlar elbette ki sağ salamat əsker geçsinler ve özlerinin vatandaşlık borcunu yerine yetersinler. Bizim vatanımızın keşiğinde yaşa durabilsinler. Ve diğer tarafta kızlarımız da tabii ki özlerinin için güzel bir kariyer borsunlar. Ona göre ki indiki hayatın mənası məhz gördüğü siz üniversiteyi təhsil alırsınız. Ve ben eminim ki siz doğrudan da layıklı yer tutacaksınız hayatta. Ve azizlerim, bir de sizi tebrik ediyorum. Size can sağ olun, uğurlar. Hamınızı öpürem, bağrıma basıram. Sağ olun. Вот и закончился очередной этап в вашей жизни. Вы переходите в более взрослую и ответственную жизнь. Идите всегда за своей мечтой и не отступайте. Найдите счастье в жизни и не упустите его. Удачи и успехов вам, пусть на сложном, но очень интересном жизненном пути. Сегодня для вас заканчивается университетская пора, и вам предстоит окунуться в совершенно новую жизнь. Пусть успехом заканчиваются все ваши начинания. Желаю всем, чтобы удавались все ваши планы и мечты, чтобы шли вперед и не сдавались, во всем достигли высоты. Я поздравляю вас, дорогие наши выпускники. Uğura gedən yolda daim axtarışda olmaq, səy göstərmək, özünü inkişaf etdirmək lazımdır. Ona görə də hamınıza bacarıqlı mütəxəssis olmağınızı, cəmiyyətiniz üçün layiqli, savadlı vətəndaş olmağınızı, gələcək fəaliyyətinizdə böyük uğurlar əldə etməyinizi arzu edirəm. Əziz və dəyərli məzunlar, çox təəssüf ki, biz tələbəlik illərinin necə duyğulu, qayğısız və şirin olduğunu sırf o illər bitdikdən sonra anlayırıq. Bəlkə də bunun sehri məhz bundadır. Bugün siz 4 dillik bir nağılın son sətirlərindəsiniz. Ola bilsin ki, bugün siz bəlkə də çox dərindən anlamırsınız, dərk etmirsiniz ki, nə nağıl, bu nə deməkdir, yəni müəllim nə deyir. Baxın, həqiqətən belədir. Bir müddət ki, bəlkə də bəziləriniz artıq dərk edibsiniz ki, bu 4 illik bir nağıl idi həqiqətən. Və ki, təəssüf ki, bu nağıl bitir. Sadəcə 4 Bu günü hamımız üçün tarixi bir əlamətlər günə çevirən dəyərli məzunlar. Sizin hər birinizi məzun adını qazanmağınız münasibətilə ürəkdən təbrik edirəm.
Sizə uzun ömür, can sağlığı, gələcək iş və kariyeranızda uğurlar diləyirəm. Arzu edirəm ki, səsiniz, sorağınız daha yüksək zirvələrdən gəlsin. Dəyərli YTK məzunları, çox istərdim ki, təbriklərimi sizə canlı şəkildə çatdırım. Ancaq müəyyən vəziyyətlə əlaqədar olaraq, məcburuq ki, video çarx şəkildə təbriklərimizi sizə çatdıraq. Əziz tələbələr, əziz məzunlar, keçən bu 4 il inanın ki, sizin həyatınızda o qədər böyük dərin izlər buraxacaq ki, illər keçsə də siz bu anları, yaşadığınız o günləri, bəzən o dəyərini bilmədiyiniz, qədrini bilmədiyiniz ən kiçik anların, xatirələrin belə çox həsrətini çəkəcəksiniz. Sizə həyatınızda uğurlar arzu edirəm. Əziz məzunlar, sizin hər birinizi ali təhsil ocağına uğurla bitirməyiniz münasibəti ilə ürəkdən təbrik edirəm. Karantin rejimi olmasına baxmayaraq, evdə qalsaq belə dərsdən qalmadıq. Əzizlərim, sizin addım atdığınız bu yeni həyatda sizi böyük uğurlar və çətinliklər gözləyir. Həyatınızdakı arzular kitab səhifələri kimi, qönçələr kimi açılır, yeni vüsat alır. Bir müəllim kimi sizə tövsiyəm ayaqda durmağı bacarmaq və məqsədli olmaqdır. İnsan həyatında elə anlar olur ki, heç vaxt unudulmur. Yaddaşlarda qalacaq, hər zaman xatırlanacaq günlərdən biri də məzun günüdür. Bu il fərqli təbrik qismət oldu bizlərə, pandemiya şəraitindəyik. Buna baxmayaraq, universitetimizin hər bir məzununu ürəkdən təbrik edirəm. Düşünürəm ki, tələbəlik illəri hər birinizin yaddaşında xoş xatirə olaraq qalacaq. Əziz məzunlar, arzum budur ki, öz əməllərinizlə hər zaman doğma universitetimizin və vətənimizin adını zirvələrə ucaldasınız. Məzun gününüz mübarək olsun. Bonjour. Félicitations, un diplôme est une entrée dans un monde plein de promesses et je suis tellement fière que vous soyez prêt à prendre votre place dans ce nouveau monde. Félicitations et bravo pour tout le chemin accompli. Salam, aziz, değerli, mehriban, gülərüz, sevimli İTK tələbələri. Sizin hamınızı məzun günü münasibətilə səmimi qəlbdən təbrik edirəm. Sizə həyat yolunda daima uğurlar, mütəvəqqiyyətlər, sevinçlər, xoşbəxtliklər və bol-bol şanslar arzulayıram. Həyat yolunuz daima işıqlı olsun. Salam İTK-nın dəyərli məzunları. Sizi təbrik edirəm məzun günü münasibəti ilə. Düzdür, bu il sizə məzun günü keçirdə bilmədik. Buna görə də biz İTK müəllimləri belə fikirləşdik ki, sizi bir video ilə qısa da olsa təbrik edək. Siz hər şeyin ən gözəlinə, ən yaxşısına layiqsiniz. Biz müəllimlərimizin sevimlilərisiniz. Hər biriniz bizim üçün ayrı-ayrı dəyərlisiniz. Sizi nə qədər çox istəyirik, bunu bilmirəm, göstərə bilmişik kifayət qədər ya yox, amma siz hər biriniz, bizim hər birimiz üçün çox dəyərlisiniz. Sizə həyatda uğurlar, bundan sonra önünüzdə gözəl yollar açılsın. Bütün işləriniz, nə arzularınız varsa, ən gözəl nailiyyətlər sizin olsun, həmişə səsiniz yüksək yerlərdən gəlsin. Hamınızı çox sevirəm, sağ olun. Dear students, please accept my congratulations on your great and important achievement in life, graduating from university. I sincerely wish you to move in the right direction along the path of life, to do what you love, to believe in your strengths and dreams, to make your life complete, bright and beautiful. I wish you all the best for all these long, difficult, but fun and exciting years. Move to victories, new horizons and bright future. İTK İqtisadiyyat və İdarəetmə Fakültəsinin əziz məzunları, hər birinizi məzun olmağınız münasibəti ilə təbrik edirəm. Sizə uzun ömür və can sağlığı arzu edirəm. Gələcək həyatınız daha da parlaq, daha da arzu etdiyiniz səviyyədə olsun və hər birinizə gələcək işlərinizdə daha da uğurlar, müvəffəqiyyətlər arzu edirəm. İnşallah İqtisadiyyat və İdarəetmə Fakültəsinin məzunları özlərinin arzu etdikləri işlərdə, arzu etdikləri vəzifələrdə hər biriniz çalışasınız. Təşəkkür edirəm hər birinizə. Dəyərli UTK İqtisadiyyat və İdarəetmə Fakültəsinin məzunları,
Əziz marketologlar, sənayeçilər, menecment və biznes ixtisasını bitirən məzunlarımız və o cümlədən gələcəyin mühasibləri. Sizlərin hər birinizi məzun olmağınız münasibəti ilə təbrik edirəm. Sizə gələcək həyatınızda uğurlar arzu edirəm. Əziz tələbələr, çox əminəm ki, 4 il ərzində universitet həyatı boyunca əldə etdiyiniz biliklər, o cümlədən də dostluqlar sizə ömrünüzün hər bir anında kömək olacaqdır. Biz sizləri çox sevirik və çox şadıq ki, siz bizlərin məzunları olmuşsunuz və hər birinizə yüksək vəzifələr, uğurlar və xoşbəxt gələcək arzuları. Sağ olun, əziz tələbələr. Mən də bir müəllim kimi belə şad gündə, belə əlamətdar bir gündə sizə ürəyimdən gələn bəzi arzularımı, bəzi sözlərimi çatdırmaq istədim. Sizin üçün birinci tövsiyəm ondan ibarətdir ki, gələcəkdə harda olmağınızdan asılı olmayaraq, ilk növbədə təhsil aldığınız universitetin adını həmişə uca tutasınız. Fəaliyyət göstərdiyiniz, işlədiyiniz yerdə həmişə öz qətiyyətli qərarlarınızla, özünüzə məxsus mövqeyinizlə başqalarından seçiləsiniz və ən əsası isə, verdiyiniz qərarlarda heç vaxt ədalət prinsipini unutmayasınız. Bir müəllim üçün öz tələbələrinin xoş gününü, şad gününü görməkdən, onların nailiyyətlərinə, uğurlarına şahid olmaqdan gözəl bir şey ola bilməz. Sizə və sizin simanızda bütün gəncliyə, gələcəyimizə sağlam bir həyat arzulayıram. Uğurlarınız daim olsun, sağ olun.